Rahila xanım, zəhmət olmasa bütün efirə gedən monitorları qapadın. Efirə gedəcək bütün monitorları qapadın və bu kadrların heç bir efirə getməsin. Hal-hazırda mənim təqdim eləyəcəyim şəklin və kadrların efirə getməsini istəmirəm. Sadəcə olaraq Rəhlə xanım baxacaq və ən azı bizə söyləyəcəkdir. Bizim indi hal-hazırda sizə təqdim eləyəcəyimiz bu şəkil Ayka deyilən o insandır. Amma mən bilmirəm, bu sizin Ayka'dır yoxsa yox. Mən bunu bilmirəm. Amma deyirlər ki, Gəncədə işləyib çalışıb, Ağcabədə işləyib çalışıb, Yevlaqda işləyib çalışıb, Göranboyda işləyib çalışıb, Bərdədə işləyib çalışıb. Bizə bir Aykanın öldüyünü deyirlər. Türkiyəyə gedib gəlib və Tovuzda, daha dəqiq desək, Gəncədə də işləyibdir, yenə belə bir Ayka, belə bir çalışıb və Türkiyədə dünyasını dəyişib, onu Azərbaycana gətiriblər və Bakıda dəfn eləyiblər. Belə bir Aykada deyiblər bizə. Birini dedilər ki, güya Tovuzda dəfn olunubdur. Yəni, bilmirəm, yəni çox informasiyalar gəlir də Ayka, Ayka, Ayka adı ilə bağlı. Və hamısında bağlanır, bilmirəm, niyə hamısını da, yəni bu bir adam ola bilərmi, həmin adam ola bilərmi, bilmirəm. Diqqətlə istəyirəm ki, bu şəkilə baxasınız. Efirə getməsin bu şəkil. Ona görə getməsin yox ki, tamaşaçılar məni düzgün başa düşsün. Ola bilər ki, biz bilmirik, biz Aykanı görməmişik. Mən tanımıram o adamı. Mən başqa bir adamın şəkilini efirə götürüb verərəm. Adam sabah Çirmənər gələr ATV-nin qabağına, deyər ki, sən mənim şəkilimi efirə, özü o cürə reputasiyadan danışsınız, mən niyə göstərsən efirdə? Yəni, bu biraz dəqiq olmalıdır hər şey. Sadəcə olaraq bunu sizə ona görə göstərmək istəyirəm ki, yəni, tanıya bilərsinizmi? Haradasa nəsə beyninizdə qalarmı, gözündən, nə bilim, indi insanların sifəti tez-tez dəyişilir. Bugün həm də cərahə əməliyyatlar var ki, hansı ki, insan tanınma sala qalır. Pasportunu aparırlar, aeroport keçəndə tanımırlar ki, bu həmin adamdır, yoxsa yox. Amma yenə də, mən düşünmürəm ki, bu qadın cərahəyə getmiş olsun. Çünki o imkanlar və o düşüncə, o kapasitədə olan bir insana oxşamır. Sadəcə olaraq istəyirəm, baxasınız bu şəkilə. Xanım da buradadır xalq. Gəlib bura düşür, buradadır. İndi siz burasını deyirsiniz, bəlkə heç xatırınızda deyil, bəlkə buralarında olub, burada olubdur, dodağın qırağında olubdur. Amma hiss olunur ki, bu qadın dodağına heç bir plastika eləməyibdir. Prosedur elətdirməyib. Yəni, bu buzdan hiss olunur ki, qadın dodağına heç nə eləməyibdir. Burnuna da heç nə eləməyib, burun da. Qaşı, hə, qaşı indi qaldırıb, döymə eləyib falan, o başqadır. Amma hiss olunur ki, dodağına və burnuna, hətta üzünə də heç nə eləməyibdir. Görürsünüz, üzü düşüb. Qırışları var. Qırışları var. Və ən azı bu qadına bir 55-57 yaş vermək olar da. Olar. Olar. Bəlkə də 60-60-da. Olar, arıqdır deyə belə görsənir, amma bir haradasa 55-57. Olar. 57. Bu qadın Gəncədən də əslən. Ayka deyirlər bu qadına da. Əslən Gəncədəndir. Bəli. Olar deyil. Bunun 60-a yaxın yaşı var. Var, var. 57-58 var. Bəli. Bəlkə 60. 60 var.
Ve bu kadın sırf kafelerde çalışıp işledip Gəncədə də, Göranboyda da, Yevlaqda da, Bərdədə də, Ağcabədədə də və konkret olaraq insan... Zar müəllim, qaşından gözündən oxşuyur. Yəni saçının rəngi... Bax, gözü burada biz görürük. Bax, bu detal da çox önəmli bir detaldır. Bax, gözün üstünün ətli olması. Bu cavanlıqda da olur. Qocalanda da olur. Götürülməyib, özə-özə blefroplastikaya getməyibdir. Elə qadın, elə gözün üstünün əti nətər var, elə də qalıbdır. Bax, o gözün üstündə ətli idi mi onun gözünün üstü, yoxsa? Zar müəllim, qaşı çox oxşuyur, qaş istəsi, bir də burnu. Çox hədim, mən yanlış dəyələm, Zar müəllim. Mən yanlış dəyələm. Yəni, saç rəngini nəzərə almayaq, çünki insan saç rəngini gündə 100 dəfə boya bilər. Olar hər gündə düzdür. Sadəcə olaraq, saçı belə idi mi, belə kəsik idi? Fasonu. Bundan da biraz aşağı idi. Oğlan fasonuydu ama sarıydı. O sarı qara olması o renk değişilə bilər. Bəli, indi de hele çok uzun değil. Bəncə biraz yaşına uygun olarak biraz göğendi. Belə deyək de, abrhə eləyib, biraz belə saxlayıbdı. Abrhə. Bir videosunu da koyun, qoy videosuna da baksın. Ha. Çünkü videoda daha aydın görsənir adamın sifəti. Biraz yuxarı ilə saxlayın. İstəyirsiniz gəlin yaxından baxın. İyi bu. Oxşuyor? Bəli. Siz telefonu gətirin, daha yaxından burada əlində baxsın telefonda. Kiçik formatda, yəni belə daha özünüz aydın baxın. Burada pikseller zadlar biraz enləşdirə bilər insanı. Işıqların düşmə bucağı falan, nə bilim. Yəni bu elə bir göz quruluşudur ki, gəlin etiraf eləyək də. Bu göz quruluşu dəyişilməz göz quruluşudur. Üstü ətli, yəni belə deyək də, gözün üstü ətlidir. Və fizyoqnomikada belə bir xarakteristika var ki, gözləri daha çox içəri doğru batan insanlar, bəli, daha çox bilən və gizli işlər görməyə meyilli olan insanlar olurlar. Heç mi belə bir yavuq gələn, uyğun gələn hansısa bir işarə, bilmirəm, yəni bədənində görəm? İnan, mən onun gözlərinə fikir verməmişəm, amma baxmışam ki, rəngi sarı. Xanımın burasına fikir verin, burada oturan, zalda oturanlardan xarş edirəm. Bax, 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 bu yanağının burasına fikir verin. Xal kimi bir şey var. Qalın belə bir xal kimi bir şey var burada, yanağında. Diqqətlə baxın. Zal müəllim, onun xalı bu hissə doluqdur. İndi demirəm, yaşdaşı pəkə də bu arxıya yenir, onu deyə bilmərəm. Sağ idi, yoxsa sol idi? Yox, bu hissəsində, bura, bu hissədə, bax burasında. Çünki bəlkə yaş taşıb, yeni başaq onu deyə bilir. Bax, burada bir xal kimi bir şey var, hiss edirsiniz yanaqda. O sırf ət xalı deyil. Ət xalı deyil o ama. Ay, qardaş, bu üçün burada... Və tanıyan adamlarsa deyir ki, o qıp-qırmızı bir ət xalıdır üzündə. Sadəcə ora kosmetika ilə, tanalı kremlə onun üstünü ört-bastır eləyibdir. Zavr bəy, ət xalı bilirsiniz necə olur? Belə yumru, dairə və hətta toxunduğumuz zaman belə sanki əlimizə ala biləcəymişik kimi hiss eləyirik. Bir də var ki, ləkə formasında xal. Bu xanımdakı ləkə formasında xaldır. Yox, bu ləkə deyil, bu ət xaldır. Üstünü örtüb sadəcə olaraq. Bildim, qırmızı rəngində. Üstünü tanalı ilə örtübdür. Başa düşürəm. Yox, yox. Belə götürüləcək. Çölədir, zihil kimi də belə deyək. Zihil kimi çölədir. Çölədir və gözə dəyir. Ələ də dəyir, gözə də dəyir. İndi... Qayrı bir yumuşaq ət. Üstünü örtübdür sadəcə ora tanalı ilə. O bilmirdi ki, onun gizli şəkli çəkiləcək. Zar
Var müəllim, onun əgər burasındadırsa, o 100% odur. Elə burasındadır da görmüşsün, bəli, başqa harası görsən? Bəli, yəni o xanım mənim gözündən elə bir gününün ki, mən o, nəsə o məni çəkdi də. Yəni mən gördüyüm adamdır. Hə. 32 il. 89-da doğulub, 90-da veriblər, 31 il. Yox, 89-cu ildə verib. Uşağı. Bəli, bəli, canım. 88-də dünyaya gətirmişsiniz də onu? Bəli, yox, 89-da. Elə doğub, bir aydan sonra aparıb verib. Bir aydan 89-da sonra. Uşaq dünyaya gələn kimi aparıb verib uşağı. 40-ı çıxmamış, 20 günlük körpənim. Uşağınızın üzü yadınızdadır, heç olmasa. Bəli, zar müəllim, burasında bir xala var idi. İri xalıydı? Yox, xırdaydı. Yanağında? Bu hissəsində, bəli. Yəni, diqqətlə baxanda hiss elirdin ki, xal var ya? Hə, bu var. O böyüdükcə yox ola bilərdi. Bax, elə Elmirə xanıma da aiddi, bu xanıma da aiddi. Mütləq götürülmüş uşaqlar, görürsünüzmü, o 45 ildən sonra gəldi ki, öz valideynimi axtarıram. Bəli. Mütləq bilirlər ki, onlar götürülüblər. Ya satılıblar, ya alınıblar. Onu qatışdırmıram. Ya atılıblar. İndi bu verilişə bütün Azərbaycan baxır. Bütün ölkələrdə də baxırlar. Yəni, Azərbaycan xalqı baxır. Ya sənə, ya sənə. Oxşayan qonu qonşuda və bilir ki, götürülmüşdür. Bax, burada xahiş eləyərdim. Götürün, zəng eləyin bizim. Bəli. Bizimlə sən verilişinin qaynar xəttinə anonimliyiniz saxlanılacaq. Deyin ki, bu qonşuda bu uşaq götürülüb və ya Elmirə xanım oxşuyur, ya da Rahilə xanım oxşuyur. Bəli, siz maskaları çəkin ki, qoy sizi aydın görsünlər. Siz anasız. Mən dünən axşam nəvəmlə danışıram. Qayıtdı ki, Gəncədəki bacıma necə oxşuyur. Tez telefonda qatışdırdılar. Hamımız yığıldıq bir yerə, mən böyük olduğuma görə bacım dedi ki, elə yox, mən ona bənziyirəm. Həlbəttə bənziyəcəyik, bir anadan olmuş. Bu günü bu verilişə baxan, sənə və sənə oxşayan götürülmüş qonşular. 32 yaşında olan 32 qızlar. 32 yaşında, bəlkə də evlənib, uşağı var. İndi anadılar da, bir hadisə də olub. Allah heç kimi balasından ayırmasın. Bir günləri 10 milyon xalqın içində çıxıb, 32 il bundan qabaq elədiyi səhvi. Bəli, etiraf eləyir etiraf və balasın. İtiraf eləyən bir insanı. Çox üzr istəyirəm, xəbərlərə bağlanmalıyıq. Çox-çox üzr istəyirəm ki, sözünüzü burada çox-çox bağışlayın ki, kəsmək məcbur etdim, çünki xəbərlərə bağlanırıq. Onun vaxtına girmək mümkün deyil. Xəbərlərdən həmən sonra buradayıq.